Poliməli Şirkətlər qrupunun rəhbəri iş adamı Mübariz Məsimov SUKAR rəhbərliyini sərt tənqid edib. O deyib ki, bu qədər zəngin olduğu halda Azərbaycan xalqı niyə pis yaşamalıdır? Stat, zəngin demişkən neftimizdən pul qazanıb bundan doymayan SUKAR rəhbərliyi nə zamana qədər qohumlarınızı yedirəcəksiniz? Biraz o çevrədən çıxın, ətrafa baxın, yanınızda yox, tabeliyinizdə olan insanlara, o neft daşlarında, dənizin ortasında işləyənlərə baxın, ailələrinə baxın. Neftimizdən varlanıb özünü iş adamı sayanlar. Baxın, görün, sizi sayan var, necə gəlmişsiniz, elə də gedəcəksiniz. Heç iziniz də qalmayacaq. Bu millətin cibindən, dövlətindən oğurladıqlarınız fitil-fitil burnunuzdan gələcək. İnanın ki, ədalət kör və topal olsa da mənzilinə hər zaman çatar. Statın sonu.